Türkiye Böyük Millet Məclisinin sədri Mustafa Şentop və Pakistan Milli Məclisinin sədri Əsəd Kayser Bakıya gəliblər. Spikerləri Heydər Əliyev Beynəlxalq Aeroportunda Azərbaycanlı rəsmilər qarşılayıb. Səfərdə məqsəd Azərbaycan, Pakistan, Türkiyə parlament sədrlərinin üçtərəfli birinci toplantısında iştirak etməkdir. Toplantının yekun sənədi olaraq Bakı bəyannaməsinin imzalanması gözlənilir. Mustafa Şentop və Əsəd Kayserin Bakıda digər yüksək səviyyəli rəsmi görüşləri də planlaşdırılır.